Və davam edirik, hörmətli tamaşaçılar. 25 iyun tarixini yaşayırıq və qeyd edək ki, bugün bütün dünyada Beynəlxalq Dənizçilər Günü qeyd olunur. Əlbəttə ki, bu çətin peşəyə həyatını həsr edən insanları biz də təbrik edirik, ölkəmizdə bu sayədə çalışan insanları və bir canlı bağlantımız olacaq. Bizim Jalə hazırda elə Dövlət Dəniz və Liman Agentliyindədir və günün önəmi ilə bağlı məlumatı bizə ötürəcək. Jalə, sabahın xeyir olsun, eşidək səni. Təşəkkür edirəm. Mən də sizi və telesərzləyicilərimizi salamlayıram. Bəli, bugün Dənizçilərin Peşə Bayramı günü kimi qeyd olunur və biz hazırda Dövlət Dəniz və Liman Agentliyindəyik və ümumilikdə burada çalışan əməkdaşların üzərinə hansı vəzifələr düşür? Bununla bağlı ətraflı məlumatları bizimlə birgə birbaşa bağlantıda olan müsahibimiz İlqar Aslanov çatdıracaq. İlqar bəy, sabahınız xeyirli olsun. Ətraflı məlumatları buyurun sizdən eşidək. Hər vaxtınız xeyir olsun. Bizim Milli Mərkəz hal-hazırda gəmilərin təhlükəsizliyini cavabdeh bir qurumdur və gəmilərin vaxtında hava şəraitini ötürməklə məşğuldur. Çox sağ olun. Təşəkkürlər və digər əməkdaşlardan birinə yaxınlaşaq və ümumilikdə dənizçi olmaq nə deməkdir? Bax, bununla bağlı ətraflı məlumatları bizə digər əməkdaşımız çatdıracaq. Sabahınız xeyirli olsun, buyurun, söz sizdədir. 25 iyun Dənizçilərin Peşə Bayramı münasibəti ilə bütün sahildə olan və dənizdə olan dənizçiləri təbrik edirik biz də. Bu dənizçilik peşəsi fədakarlıq, məsuliyyət tələb edən bir işdir. Bütün bu işlərində bu dənizçilərə bu bayram münasibəti ilə müvəffəqiyyətlər, təhlükəsiz üzüş arzulayırıq. Yəni bu peşə sadəcə peşə deyil də, həyat tərzidir. Bu peşəni sevmək lazımdır. Təşəkkürlər, çox sağ olun. Bəli, biz də ekran qarşısında bizi izləyən bütün dənizçi əməkdaşlarımızı təbrik edirik və fəaliyyətlərində uğurlar arzu edirik. Bizim isə bu saatda buradan çatdırmaq istədiyimiz informasiyalar bundan ibarətdir. Sözü yenidən studiyaya ötürürəm. Təşəkkür edirik Jalə və bir daha bu sayədə çalışan hər kəsi təbrik edirik.